Xırdalan şəhərindəki Heydər Əliyev mərkəzində Abşeron rayon icra hakimiyyəti, Yeni Azərbaycan Partiyası Abşeron rayon Gənclər Birliyi və Bakı Mühəndislik Universitetinin birgə təşkilatçılığı ilə ümumilli lider Heydər Əliyevin Azərbaycanda rəhbərliyinin 50-ci illiyinə həsr olunmuş Heydər Əliyev müasir Azərbaycanın memarı və qurucusudur adlı tədbir keçirilib. Əvvəlcə qonaqlar mərkəzin foyesində Bakı Mühəndislik Universitetinin memarlıq və dizayn ixtisasları üzrə təhsil alan tələbələrinin yaradıcılıq sərgisi ilə tanış olublar. İradə Gülməmmədova 1969-cu ildə Heydər Əliyevin hakimiyyətə gəlməsindən danışıb. Xanım başçı qeyd edib ki, müasir Azərbaycan tarixinin son 50 ilinin ümumilli lider Heydər Əliyevin adı ilə bağlıdır. 1960-cı illərdə Azərbaycan keçmiş ittifaq respublikalar arasında ən geridə qalan respublikalardan biri idi. Ancaq Heydər Əliyevin 1969-cu il, iyulun 14-də Azərbaycanda siyasi hakimiyyətə gəlişi ilə müasir tariximizdə dönüş baş verdi. Heydər Əliyevin 1969-cu ildə Azərbaycana rəhbərliyinə seçilməsi tariximizin dönüş nöqtəsi kimi yaddaşlara həkk olunub. Ümumilli lider Heydər Əliyevin hakimiyyətə gəlməsi ilə milli inkişafın və intibahın əsası qoyuldu. Bugün Azərbaycanın Heydər Əliyev siyasətinin uğurlarını yaşadığını deyən İradə Gülməmmədova söyləyib ki, dövlətimizin başçısı İlham Əliyevin qeyd etdiyi kimi, bugün əldə etdiyimiz nailiyyətlər Heydər Əliyev siyasətinin nəticəsidir. Bütövlükdə Azərbaycanın uğurlu inkişafının təməlində Heydər Əliyev siyasəti dayanır. Bu, elə bir siyasətdir ki, onun əsasında Azərbaycan bundan sonra da uzun illər öz yüksəlişini təmin edəcək. Azərbaycan daha da qüdrətlənəcək, möhkəmlənəcək, xalqımızın milli həmrəyliyi daha da güclənəcək, ölkəmizin dünya birliyində mövqələri artacaq. Yığıncaqda millət vəkili Musa Quliyev, Bakı Mühəndislik Universitetinin rektoru Havar Məmmədov, Yasamal rayon icra hakimiyyətinin başçısı Əziz Əzizov, Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri mavini Samirə Quliyeva, Bakı Mühəndislik Universitetinin kafedra müdiri Sabir Orucov və Yeni Azərbaycan Partiyası Abşeron rayon Gənclər Birliyinin sədri Elnur Mirzəyev çıxış edərək qeyd ediblər ki, Heydər Əliyevin hakimiyyətə gəldiyi gün Azərbaycanın müstəqilliyə gedən yolunun əsası qoyulub. SSRİ-də iqtisadi inkişaf baxımından sonuncu yerdə olan Azərbaycan, Heydər Əliyevin hakimiyyəti illərindən ilk yerlərdə qərarlaşıb. Bu yol bugün övladı, Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Bugün dünyada hörmətlə qarşılanan Azərbaycan, Heydər Əliyevin seçdiyi yolun nə dərəcədə uğurlu yol olduğunu göstərir. Azərbaycan müxtəlif dinlərin və xalqların nümayəndələrinin tolerans şəraitdə yaşadığı bir dövlətdir. Çıxışlardan sonra Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 27 may tarixli 1205 nömrəli sərəncamı ilə Abşeron rayonunun sosial-iqtisadi həyatında xüsusi xidmətləri olan bir neçə şəxs ilk dəfə təsis olunmuş Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyi medalı ilə təltif olunublar. Elvin Qudrətov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.